Hiromantiya ovucun içindəki çizgilərə görə insan həyatı və xarakterini öyrənir. Bir qədər əvvəl məlum olub ki, ovcunun içində metr hərfi görünənlər xüsusi insanlardır, unikaldılar. Və bu zarafat deyil. Əgər ovucunuzun içi şəkildə göstərildiyi kimidirsə, siz istedadlı adamsınız. Sizin intuisiyanız başqalarına nisbətən daha güclüdür. Anadan olandan sizə xüsusi sahibkarlıq ruhu verilir. Ovcunun içində metr hərfi cizgisi olanlar demək olar ki, heç vaxt yalan danışmır, düzlüyü sevir, özlərinin aldadılmasına da imkan vermirlər. İntuisiyaları demək olar ki, heç vaxt onları aldatmır. Bu, xüsusən də qadınlara aiddir. Məlumdur ki, 6-cı hiss kişilərə nisbətən qadınlarda daha yaxşı inkişaf edib. Mühərfli insanlar hökmüdür. Onlar tez və tərəddüdsüz qərar qəbul edə bilirlər. Ona görə də onlar yaranan imkanlardan maksimum istifadə etməyi bacarırlar. Sən demə, bu bir çox peyğəmbər və keçmişin dahi liderləri üçün xarakterik işarədir.